Hər vaxtınız xeyir, reala baxırsınız. Asiyanın bəzi ölkələrində koronavirus pandemiyası ilə bağlı vəziyyət barədə məlumat vermək istəyirik. Bildiyiniz kimi virusun ilk ortaya çıxdığı Çində virusla mübarizə sahəsində çox böyük uğurlar əldə olunub və bunun nəticəsidir ki, hazırda Çində gündəlik yoluxma sayı 2 rəqəmli ədədlə ifadə olunur. Ötən sutka ərzində Çində cəmi 15 yoluxma qeydə alınıb. Bunun da əsas hissəsi xaricdən gələnlərdə aşağılanma faktıdır. İndiyə də Çində 86.369 yoluxma qeydə alınıb. Bunların da böyük əksəriyyəti, demək olar ki, çox böyük əksəriyyəti müalicə alıb. Hazırda Çində xəstəxanalarda cəmi 324 xəstə müalicə alır. Çində koronavirusla bağlı vəziyyət barədə danışarkən bir məqamı qeyd edək. Çin hökuməti ötən aylarda da bir neçə dəfə bəyan edib ki, xaricdən gələn ərzaq nümunələrində, ərzaqlarda, daha çox da donmuş ərzaqlarda virus aşkarlanıb. Bu səbəbdən Çin Baş Gömrük Administrasiyasının son qərarına əsasən 20 ölkənin 99 şirkətindən Çinə ərzaq idxalı dayandırılıb. Buna da səbəb həmin şirkətlərin ərzaqlarında virusun aşkarlanması və bu müəssisələrdə müəssisələrin əməkdaşları arasında virusa yoluxma hallarının olmasıdır. Çin hökuməti oxşar qərarları ötən aylarda da qəbul eləmişdi. Almaniyadan və Amerika Birləşmiş Ştatlarından quş əti və donuz ətinin idxalı dayandırılmışdı. Çin hökuməti xaricdən virus axınının qarşısını almaq istiqamətində atdığı növbəti addımlardan biri Çinə xaricdən uçuşların dayandırılmasıdır. Çin hökuməti demək olar ki, tranzit uçuşları tam dayandırıb, birbaşa uçuşların isə xeyli sayda məhdudlaşdırıb. Asiyanın digər böyük ölkələrindən biri Hindistanda koronavirusla bağlı vəziyyət ürəkəsan deyil. Bildiyiniz kimi, Hindistan virusun ümumi yoluxma sayına görə Amerika Birləşmiş Ştatlarının ardından ikinci yerdə qərarlaşıb. İndiyə də Hindistanda 8 milyon 912 min nəfəri virusa yoluxub, 131 min nəfər bu virus səbəbindən vəfat edib. Ötən sutka isə 38 mindən yuxarı yoluxma qeydə alınıb. Digər Asiya ölkəsi Koreyada virusla bağlı vəziyyət barədə danışarkən hökumətin son qərarını qeyd etmək lazımdır. Belə ki, Koreya hökuməti virusa yoluxma hallarının, gündəlik yoluxma hallarının çoxalmasının səbəbindən ölkədə karantin rejimi sərtləşdirib. Bu sərtləşmə əsasən paytaxt Seul və onun ətrafı və Kyongji vilayətinə aiddir. Demək, noyabrın 19-undan etibarən qapalı məkanlarda, o cümlədən restoranlarda, kafelərdə, məktəblərdə, dini ibadət mərkəzlərində, idman zallarında adam sayına məhdudiyyət qoyulacaq. Bu məhdudiyyət, misal üçün məktəblərdə bu məhdudiyyət sinif şagirdlərinin maksimum üçdə ikisinin dərslərdə iştirakına icazə verilir. Dini ibadət mərkəzlərində isə adam tutumunun maksimum 30%-nə icazə verilir. Qərarın qəbul olunmasında dekabrın 3-də Koreyada ali məktəblərə keçiriləcək qəbul imtihanı ilə bağlıdır. Hökumət həmin imtihan gününədək virusun yayılmasını maksimum azaltmağa çalışır. Çünki həmin imtihanda 493 min nəfər qapalı məkanlarda imtihan verməlidir. Asiyanın digər ölkələrində biri Bangladeşdə virusun yayılmasının qarşısını almaq üçün maraqlı qərar qəbul olunub. Belə ki, iyulun sonundan etibarən Bangladeşdə qoruyucu maska taxılması məcburi elan olunub. Amma bu qərara tabi olmayanlar var. Bununla mübarizə istiqamətində hökumət mobil məhkəmələrin fəaliyyətə başlamasına qərar verib. Paytaxt Dəhkədə və ölkənin digər şəhərlərində bu məhkəmələr maska taxmayanları yerində cəzalandırılmaqla bağlı, cərimələməklə bağlı qərarlar çıxaracaq. Bangladeşdə indiyə kimi 436 min nəfər virusa yoluxub. Bangladeşdə virusa yoluxanların 75%-i ev şəraitində müalicə olunur. Bunun üçün hökumət xüsusi internet saytı və qaynar telefon xətti istifadəyə verib. Asiyanın digər ölkələrindən biri Yaponiyada da virusun yayılması sürətlənir, çoxalır. Belə ki, ötən sutka 1546 yoluxma baş verib ki, bu, avqustun 8-dən sonra gündəlik yoluxma sayının 1500-ü ötməsi ilə bağlı ilk gündür. Asiya ölkələrindən hələlik bu qədər, reali izləməyə davam edin.